Salam əziz izləyicilər, bugün 21 may tarixində növbəti 32 ədəd simental inəyin olduğu tırımız gəlir. Hatırladaq ki, bu fermada Umut Agro şirkətinə bağlıdır. Digər tırımızda toplamda 64 simental cinsi inəklər 21 may 2021-ci il tarixində Umut Agro üçün gətirilmişdir. Xatırladaq ki, bugün 40 ədəd Jersey cinsi inəklər də gəlmişdir və onun sizə çəkilişini etmişdik. Bu barədə sizə məlumat vermişdik, əziz izləyicilər. Siz də damazlıq heyvanlar üçün Umut Agro şirkətini seçə bilərsiniz.